Bu il salyanlı fermerlər yüksək agrotexniki qulluqlar sayəsində pambıq tarlalarında bol məhsul yetişdiriblər. Kür çayında suyun kəskin azalmasına baxmayaraq, fermerlər suya olan tələbatlarını ödəyə bilirlər. Fermer Adil Qasımov Salyan rayon Qarabağlı kəndində 10 hektar sahədə pambıq əkini aparıb. Hazırda fermer pambıq tarlasında agrotexniki qulluq işlərini davam etdirir. 10 hektar pambıq sahəsi seçmişik. Aprel ayının 20-sində optimal müddətdə əkini keçirmişik. Vaxtında becərmə gedib, 22 nəfər fəhli ilə becərmişik bu sahələri. Vaxtında kultivasiya, dərmanlama işləri, sofqaya qarşı dərmanlama vurmuşuq. Hal-hazırda vəziyyət qənaət baxışdır. Bu da ki, göz qabağında dolan pambıq. 30-35 sentiner Allah qoysa məhsul verməyə söz verirəm. Fermer qeyd edib ki, bu il sahəsində ötən ildəkindən də çox məhsul var. Fermer hazırda pambıq tarlasında ziyan vericilərə qarşı qabaqlayıcı tədbirlər həyata keçirir və eyni zamanda kultivasiya işlərini də aparır. Fermerlər əsasən pambıq sortu olan bəyaz altın sortundan istifadə edirlər ki, bu da onları qane edir. Biz bir bəyaz altın sortuna üstünlük vermişik. Bu sort çox gözəl, iqlimə uyğun, bizim iqlimə uyğun sortdur. Biz bol məhsul gözləyirik. Gələcək illərdə də inşallah bu sortdan istifadə edəcəyik inşallah. Çox gözəl bir sortdur. Qeyd edək ki, ötən il Azərbaycanda 294 min ton pambıq yığılıb və hər hektardan orta məhsuldarlıq 29,4 sentner təşkil edib. Şəmistan Fikrətli, Səmir Şahlaroğlu, Dünya TV.